Ezohe İsrail, İsrail Başnaziri Benjamin Başanim Netanyahu, Amerika Ahonov, Birleşmiş Statlarının Uviyet prezidenti Joe Biden'la telefon İsrail danışığından sonra İran'a cavab zərbəsi Neretet fikrindən daşınıb. Lakşavu, Bu barədə New Şirkifay York Times məlumat yayıb. İsrail Nazirlər Şivam Kabinetinin bir neçə üzvü İran. İrana hücumu vacib Anahu sayıblar. Lakin İranın hücumu nəticəsində ciddi ziyanın dəyməməsi, həmçinin Amerika Birləşmiş Ştatlarının prezidenti ilə danışıqlardan sonra Benjamin Netanyahu İrana zərbə endirməkdən vaz keçib. Qeyd edək ki, ötən gecə İran Silahlı Qüvvələri İsrailə 185 pilotsuz uçuş aparatı, 36 qanadlı raket və 110 yer-yer tipli raket ilə hücum edib.